Qəfil baş verən hadisə onu əlil arabasına məhkum edir. Köməyə ehtiyacı olan ceyhun var qarşınızda. Amma mən özümə elə göstərirəm ki, sanki mənim köməyə ehtiyacım yoxdur. Özümün yuxularında ayaq üstən görməkdən yorulmuşam. Onun yolu. Bugün əlil arabasındayımsa və sənin neçlərlə üzrə qalmışamca, o deməkdən ki, mən şükür eləməyim. İncəsənət əngəl tanımaz deyirlər. Əgər istedad və yaradıcılıq varsa, qarşında heç bir maniyə dayana bilməz. Nə olur olsun, daim irəli getməyə özündə güc taparsan. Çünki bəzən məhz bu istedad səni sən eləyər. Boz dünyana al əlvanlıq gətirər. Bugünkü qəhrəmanım kimi. Sadə fırçayla rənglərin ahəngini yaradan Ceyhun Ənvərzadə. Onun yolu. Ceyhun Ənvərzadə, 29 yaşım var. Uşaqdan 13 yaşından rəsmə həvəsim olur. Amma belə deyərdim, sənətimdə baş vermiş problemlərə görə bu sənəti davam elətdirmək istədim və öz sevdiyim sənətimlə məşğulam indi hal-hazırda. Müxtəlif növ, yəni idman növlərinə məşğul olmuşam. Futbol və karate ilə. Daha sonra yəni ümumiyyətlə mənim uşaqlamışım da aşırdım. Yəni evdə demək olar ki, mən tapılmırdım. Tezdən saat 10-11-də evdən çıxırdım. Axşam saat 4-5-ə evə gəlirdim. Yəni, pis bədişlərlə məşğul olmamışam. Sadəcə özüm üçün nə hobb olaraq, nə belə deyim, arzulamışamsa onları da həyata keçirmişəm. Sual verimlər ki, xoşbəlik sənin üçün nədir? Mənim üçün xoşbəlik böyük bir geniş məhrumdur. Amma mən həmişə arzu eləmişəm ki, yəni mən nə vaxt ayaq üstü olsam, onda mən özümü kəfənin üzərində təsvir edirdim, ayaq üstü. Və onda mənim üçün xoşbəxtlik onda olacaq. Uşaqlığında çox şıltaq olan həmsöhbətim heç zaman yaşlılarından geri qalmır. Məktəbə gedir və müxtəlif idman növləri ilə məşğul olaraq qayğısız illərini keçirirdi. Daim hərəkətdə olan, bir yerdə dayanmayan balaca Ceyhun tez-tez yıxılsa da ayağa qalxmağı bacarırdı. Lakin bir gün həyatın elə sərt qayasına çırpılır ki, bir daha ayağa qalxa bilmir. Gəncliyinin ən gözəl çağında, 18 yaşında həyatına əl arabası ilə davam etməli olur. Uşaqlıq istəyirlərim çox olub. Cahat deyildim polis, cahat deyildim həkim. Gördüm ki, o sahələr yəni, bir arzuya çevirilər də. Amma istəyim oldu ki, yəni, mən nə hansı ki, deyim, qarate ilə məşğulluğum bilirim. Yəni, məndə çox böyük həvəs oyandı və istəyirdim ki, yəni o sahə üzrə daha da artırım
Ya məqsədimə nail oldum. Amma indi qurban vallahi alınmadı. O Allah deyir ki, bir tərəfdən alanda bir tərəfdən verir. Mənə rəssamlıq sənətini bəxş etdi. Mən də o sənət yolunda irəliləyirəm. Lap kiçik yaşlarından rəsm çəkməyə həvəsli olan Ceyhun səhhətində baş verənlərdən sonra bacarıqlarını daha da inkişaf elətdirir. Məndə əgər yəni ondan gəlmə olsaydı, bəlkə də həyatımla razılaşardım. Əl arabasına məhkum olsa da, o sənətinin ona verdiyi kiçik emalatxanasında tapır özünü. İstər sevincli, istərsə də kədərli anlarında ona öz dünyasının rəngləri və ağ kətan yetərli olur. 18 yaşdan birdən-birə idmanla məşğul olan, yəni qaçan bir insan birdən-birə arabaya məhkum olmaqla həqiqətən də acınaq, mənim üçün acınaq zaxlı vəziyyətlərdir. Bir neçə şeylə var ki, mənim üçün doğrudan da çətindir və o istəkləri mən arzuları həyata keçirmək istəyirəm. Lakin belə vəziyyətdə yəni şükür Allah'a mən əsana şükür eləmirəm. Amma yəni oturaq olduğum üçün biraz bəşəllə var ki, onları həyata keçirə bilmirəm. Arzular tükənməzdir. Hər birimizin fərqli arzuları var. Elə Ceyhunun da. Mənim yəni ən böyük arzum mənim sağlamlığıma qovuşmaq. Mən demirəm əvvəlki kimi durum qaçım yox. Nazından özüm-özümü idarə edə bilim. Daim düşünür ki, özü ayaqları üzərində dura bilsin. O hər zaman inanır. İndi də əmindir ki, nə vaxtsa məhkum olduğu arabadan qurtulacaq. Səbirsizliklə gözləyir yatdığı qaranlıq gecənin aydın sabaha doğru açılacağını. Ümidini heç zaman itirmir qəhrəmanım. Həyatını dəyişəcək o möcüzənin elə də uzaqda olmadığına bütün qəlbi ilə inanır. Sağ mənimlər ki, xoşbəli sənin üçün nədir? Mənim üçün xoşbəli böyük bir geniş məhrumdur. Amma mən həmişə arz eləmişəm ki, yəni mən nə vaxt ayaq üstə olsam, onda mən özümü kətan üzərində təsvir edirəm, ayaq üstə. Və onda mənim üçün xoşbəxtlik onda olacaq. Hətta və yatanda özümə ayaq üstə görürəm, yuxular. Və həyatda da bu belədir. Ola bilər ki, mən arabadayam, yəni işimə gedirəm, amma mən ayaq üstəyəm. Yəni özüm belə görürəm. Kiçik emalatxanasına öz böyük dünyasını sığdırıb Ceyhun Ənvərzadə. Duyğularını çəkdiyi rəsimlərlə ifadə etməyə çalışan müsahibim bəzən öz prototipini yaradaraq ruhən rahatlıq tapır. Tablo üzərində səssiz qalanlar əslində bir gəncin burulğandan can qurtararaq işığa tərəf addımlamağıdır. Ceyhun yuxularında özünü ayaq üstə görsə də, bunu ağ kətan üzərinə indiyə qədər həkk eləməyib və xoşbəxt olacağı günün həqiqətən reallaşacağı vaxtda bunu mütləq edəcəyini deyir. 18 yaşında, yəni 11-ci sinifdə oxuyarkən məndə yavaş-yavaş problemlər yaranmağa başladı. Məsəl üçün gəzirdim, gəzdiyim yerdə yıxılırdım, başım gecələnirdi. Daha sonra həkimlərə getdim, müxtəlif həkimlər. Mənə diaqnoz qoya bilmədilər. Deyirlər ki, sənə sinirdən də ola bilər və qorxudan da ola bilər bu problem. Və yavaş-yavaş, yəni zaman keçdikcə əl arabasına düzdən də məhkum deyiləm. Yəni gəzirəm, amma sərbəst gəzə bilmirəm də.
Məndə 4 ayaqlı dəmir var, onunla addımlayıram. Məndə olan problem nə mənim qardaşımda var, nə anam atam tərəfdə var. Yəni, genetik olan bir hadisə deyil problem. Mənim maraqlıdır ki, mən bu problem mənə hardan gəlib, hardan qaynaqlanıb. Mən həyatımdan razıyam və şükür edirəm. Amma doğrudan da mənim üçün maraqlıdır ki, bu hardan qaynaqlanıb. Hər kəs kimi onun da özünə qapandığanlar olur. Bu vəziyyətdən çıxış yolunu isə fırçasında və rəngarəng rəsimlərində görür. Hüzün dolu anlarında ortaya fərqli əsərlər çıxarır ki, baxanda da yalnız öz anlaya bilir necə hisslərlə onları ərsəyə gətirdiyini. Özümə qapanıram hələ. O, belə deyim də, yəni, sözlərin ifadə eləmək olmur o istəyir. O istəyir gələndə, yəni, olur da, məsələn, amma mən heç vaxt da, yəni, o depresiyaya düşmək deyilər də. Yəni, o depresiyaya düşməkdən, yəni, çıxmağa çalışıram. Həmin anda alırım rəsm, əlimə bir qələm, bir də kağız və içimdəkiləri, o qəzəbdir, yəni, o gərgini, onu, yəni, tökürəm o bərəqənin üzərinə və mən sizə inandırım ki, çox belə maraqlı bir eşkiz alınır və o eşkizi mən kənar üzərinə təsvir edeyim, reallaşdırmaq istəyirəm, amma o alınmır. Mən hərdən fikirləşirəm ki, məsəl üçün, mənim bugün ətrafımda valideynlərim, yoldaşım var. Sabüsün onlar olmasa, tək Ceyhun necə? Yəni, bu ruhandan çıxa bilər. ...13 yaşından fərqli üsullarla rəsm çəkməyə marağı olan müsahibim 22 yaşında bilik və bacarıqlarını daha çox inkişaf elətdirmək qərarına gəlir. Rəssam yanında müəyyən müddət hazırlıq keçir və sənətin incəliklərini mənimsəyərək arzusunda olduğu Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının nəzdindəki kollecə daxil olur. Profesionallardan dərs alan Ceyhun artıq bugün özü də həm rəssam, həm də şagirdləri olan müəllimdir. Səhətimdə baş verilən problemdən sonra evdə oturmuşdum, birdən sabahki gün məndə istəyi oldu ki, mən hazırlaşım, yəni rəssamlıq sənətini davam elətdirmək üçün, yəni professional olmaq üçün onu təhsil alım, təhsil olmaq. Rəssamlıq sənətini öyrənmək və sirlərini öyrənmək üçün yəni 22 yaşında cəhd etdim. Və özüm Azərbaycan Dövlət Rəssamlıq Akademiyası nəzdində Əzim Əzimzadə adına təsviri İncəsənət Kollecinə qəbul oldum. 4 il ora əyani yəni, gedib gəlirdim. Amma ondan da yəni kifayətlənmirəm. Müxtəlif rəssamlar yanında rəssamlığın sirlərini daha da öyrənməyə başladım. Və hansı ki o məqsəd mənə nail olmaq üçün. Amma sənətimdə isə ən böyük ehtiyacım mənim öz şəxsi emalatxanım olmalıdır. Şəhərdə və
özüm kimi fiziki məhdudiyyətli insanlara mən rəssamlığın sirlərini öyrəndim və özümün davamçılarım olsun həyatda. Bütün çətinliklərə baxmayaraq o həyatından çox razıdır. Yanında valideynlərlə yanaşı, onu sevən insanların olması hər zaman Ceyhuna mənəvi güc verir. İnşallah mənim ətrafımda sevən insanlar da var və onlardan ən böyük mənə dəstəkçə mənim valideynlərim və yoldaşımdır. Mən hərdən fikirləşirəm ki, məsəl üçün mənim bugün ətrafımda valideynlərim, yoldaşım var. Sabırsın onlar olmasa tək Ceyhun necə? Yəni bu ruhundan çıxa bilər. Necə ola bilər? Yəni belə şeylərdə həndən düşünürəm. Sonra fikirləşirəm ki, əgər Ceyhun bu çətinliklərin ötəsindən gəlibsə, bunu da ötəsindən yəqin ki, gələ bilərəm. Xəstəxanada müalicə alarkən təsadüfən tanış olduğu xanımla ailə quran həm söhbətim bu gün onu başa düşən birinin həyatında olmasından çox məmnundur. Mənim həyatımı yaşaya bilməyən bir insan mənim həyatımda ola bilməz. Və mənim nələr yaşadığımı, nələrdən keçdiyimi onları o bilə bilmir. Ola bilər, mənə o baxa bilər. Mənə hürmət edə bilər. Amma sonə qədər o mənə addımlaya bilməz. Çünki mən elə bir insanı istəyirdim ki, mənim həyatımda yaşadığım çətinlikləri, yəni onları dərk eləsin. 3 ildən əvvəl, yəni 2000, tanışdım 18-19-da ailə həyatımı qurdum. 2018-ci ildə Respublika Əllərin Bərpa Mərkəzində mən yəni orada müalicəyə getdim və o müalicə apardığım bir ərəfələrdə həmin o insan mənim qarşıma çıxdı. Yəni mənə deyəm də onunla problem var. Birinci qorum əlində, yəni əlində, ayağında, yəni inkişafdan dayanıb, amma uşaqlar yəni yazə bilir, özünü idarə edə bilir. Yəni o insanla bir, belə deyəndim, bir il ərzində tanıdım. Və ondan sonra ailə həyatı qurdum. Mən indi Allah'a xoşbaxtam. Çünki o insanın diqqəti, hürməti mənə həyat verir. Mən də insanam ki, yəni mən acına ölərəm, heç kimdən kömək istəmərəm. Bilmirəm, mənim xarakterim belədir. Mən, məsəl üçün belə deyim də, mən nə üçün bayaqda yaşayıram və səndimə davam edəyirəm. Çünki ətrafımda mən sevən insanlar var və mən insanlara gözəllik göstərmək üçün sənətimdə yeniliklər göstərmək üçün mən bayaqda davam elətdirirəm. Və ən böyük, yəni mənim dəstək olan da mənim ailəmdir, valideynlərimdir. Yəni onlar üçün yaşayıram. Belə deyəndim də, yəni mənim ətrafımda bir neçə insan var ki, yəni donanda, əl ayağı, şuşalar, şey yerində. Amma oturun evdə, heç bir işlə məşğul olmur. Yəni, cəmiyyətə faydalı deyil. Yəni, belə insanlara mən demək istəyirəm ki,
Yani evde oturmasınlar. Yani sevdiği işle meşgul. Olabilir ki insanın ayağı, eli, gözü məhdudiyyətlidir. Ama insanın ki ürəyi var, onun ağlı var, beyni var, o məhdudiyyətli deyilsə, nələrsə bacarırsa, bunları əməl eləsin həyatda. Mən yəni rəssamlar içində istər xarici rəssam, istər Azərbaycan öz rəssamları içində. Ən çox sevdiyim rəssam Sərdar Bəhlulzadədir. Yəni mən bəzən onun işlərinə baxanda bəzi şeylər var ki, onları mən özümdə də görürəm. Mənim üçün, yəni o necə ki, aya insan yaxınlaşa bilmir, donur. Günəşə əl atanda yanır. Sərdar Bəhlulzadə mənim üçün yəni böyük sənətkardır. Uğurlarına sevinmək ən gözəl hisslərdəndir. Ancaq qarşısındakının nailiyyətinə sevinməyi hər kəs bacarmır. Müsahibim isə bunu çox yaxşı bacarır. Emlatxanası elə də böyük olmasa da, yetişdirdiyi şagirdlər müxtəlif yerlərdə rəssamlıq üzrə təhsil alır. Və bu da Ceyhunda böyük fərəh hissi doğurur. Mən anlacında emlatxana açmışam. Düzdür, şəxsi olmasa da, yəni arenaya götürmüşəm və orada tələbələrlə məşğulam. Və mənim imaxlarım olmamışdan əvvəl mən evdə hazırlıq keçirdim və indi hal-hazırda qonşular var ki, onlarla evdərə məşğulam. Və hal-hazırda mən indiyənə qədər, yəni 3-4 tələbəm biri Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universiteti, biri Rəssamlar Akademiyasına, Əzməzim Zadiyə qəbul olublar. Və mən inanırım sizi, insan, yəni bir insana dərs deyirsə, kömək olursa, o insan uğurlarına, o insandan daha çox sevinən mənim. Çünki mən əziyyət çəkirəm və əziyyətimin bələsini görəndə o insandan daha çox mən sevinirəm. Həyatımdan razıyam və həyata sevirəm. Əslən, naşükür olmağı da sevmirəm. Və mən heç vaxt mən arzulamamışam ki, məsəl üçün, futbol oynayır, ya mən də onu oynayır. Mən demişəm ki, sən necə məsələ bilirsən, elə olsun. Yaşadıqlarına rəğmən özündə güc tapan qəhrəmanıma istəklərinin yerinə yetməsi və özünün ayaq üstə gördüyü yuxusunun tezliklə gerçəyə çevrilməsi diləyilə. Yuxun çin olsun. Onun yolu. Ceyhun Ənvərzadə.